Rusiyanın dost olmayan ölkələrə qazı milli valyuta ilə satmasının şərtləri açıqlanıb. Prezident Putinin mətbuat katibi Dmitri Peskov bildirib ki, mavi yanacağın dəyərinin rubl ilə ödənilməsi şərtləri Rusiya qazının alıcıları ilə əlaqə qurulduqca daha da aydınlaşacaq. O qeyd edib ki, Prezident Vladimir Putin martın 23-ü bununla bağlı bir həftə ərzində mexanizmin işlənib hazırlanması və ödənişin rubl aparılması ilə bağlı tapşırıq verib. O, müxbirin Avropalı alıcıların rubl hesablaşma qərarını müqavilələrin pozulması kimi qəbul edib etməyəcəyi sualına gəlin o ana qədər gözləyək deyə cavab verib. Peskov həmçinin bildirib ki, rubla keçid Rusiya Federasiyasına dost olmayan ölkələr üçün problem yaradacaq. Qeyd edək ki, Rusiya təbii qaz tədarükü üçün ödənişləri dollar və avro daxil olmaqla digər valyutalarla qəbul etməkdən imtina edir. Prezident Vladimir Putin bununla bağlı göstəriş verib.